sizlere sabahınız xeyir olsun. Hörmətli tamaşaçılar, bir yaxşı-yaxşı alqışlayaq özümüz özümüzü. Hər vaxtınız xeyir olsun. Ekran qarşısında bizi izləyən dəyərli izləyicilər və ekran qarşısında mən bilirəm ki, bugün bu səhərdə Şou ATV-ni izləyənlər çox gözəl bir zövq alacaqlar verilişimizdən. Əvvəl onu söyləyim ki, bugün həftə sonudur və belə bir gündə yalnız və yalnız dincəlmək lazımdır. Çünki ağır iş həftəsini artıq atlattıq və İl hüküm aşmaq üzrədir. Bilirəm ki, bir çox yerlərdə təbii ki, gərgin o iş rejimi daha da, belə deyək də, o temp yüksəlib. Çünki 2018-i hükümlaşdırmaq lazımdır və 2018 inşallah sağ-salamatlıqla hükümlaşsın. Allah da Allah bütün həyatınızda ən gözəl hadisələri, ən gözəl günləri, elə 2018-in sonuna dək nə ürəyinizdə qalmışsınızsa, hamısını həyata keçirdin inşallah. Və istərdim ki, elə bu alqışlarınızla hal-hazırdan qonaqlarımızı dəvət edin. Alqışlayaq. Sahib İbrahimov, hoş gəlmişsiniz verişimizə. Hoş gəldiniz Sahib Məlim. Salamlayaq tamaşaçıları. Təbəssür olsun. Alqışlayanlar zor olsun, təşəkkür edirəm əzlərimiz. Digər qonaqlarımız, Aşıq Abdı Musayev. Hoş gəldiniz Abdı müəllim. Salamlayaq tamaşaçılarımızı. Hər vaxtınız, hər anınız xeyirli olsun, çox hörmətli tamaşaçılarımız. Nayə xanım, sizləri salamlayıram və ekran qarşısında bizi bugün seyr edəcək milyonlarla tamaşaçılarımızı salamlayıram. Təbii ki, bugün çox hörmətli və əziz nanəmizlə bir yerdə, dəyərli musiqiçilərimizlə, Ozan sənətimizin layiqli davamçıları ilə və ansambulla burada əyləşən tamaşaçılarımızla gözəl bir gün yaşayacaq. İnşallah. Abdı müəllim, sizə salamlarınızı getməyin. Mən qatıcın tamaşaçıları salamlayıram öz adımdan və sizləri salamlayıram gözəl musiqiçilərimizi və sahib müəllimi o cümlədən. Bütün xalqımıza hər zaman sazlı, sözlü sabahları açılsın deyirəm. Bu aşıq sözü ilə sabahınız xeyri olsun, necə olur? Mübarək cəmalın necə gözəldir. Bəh, bəh. Dağlara saf təzə, üzr istəyirəm, qar düşən kimi. Siz mənim könlümə elə düşübsünüz, xəstənin könlünə nar düşən kimi. Aha. Aşıq Ulduz'un kızı, bizim değerli aşığımız Ulduz Hanım'ın kızı Sedaqət Ulduz. Hoş geldin. Hoş geldin Sedaqət Hanım. Sabahınız xeyir olsun. Salamlayaq tamaşaçıları. Uzun zamanda görmürdüm sizi. Niyə gülürəm? Həmşə məni deyirəm ki, şikayət çıxmasın. Deyirəm, Aşıq Ulduzun qızı görəsən, niyə deyirlər? Hamı kiminsə qızıdır. Yəni, tamam, biz başqa-başqa dəsti xəttə oxuyuruq, amma həmşə anonslarda da, verişlərdə də, həmşə deyirəm, elə deməyin də, kimsə kiminsə qızı. Təbii ki, valideynimlə fəxr eləyirəm, amma istəyirəm elə mənə Sədaqət Ulduz. Sonunda Ulduz gedirək, yenə. Gedirək. Değiştirə bir mikrofonu eləyək. Amma mən sizə bir şey deyim mi, Sədaqət Hanım? İndi bunu söylədiniz. Mən dedi bir cavab verməliyəm də. Biz sizi dəfələrlə verişə dəvət etmişik. Gözəl sənətiniz olduğuna görə. Amma Aşıq Ulduzun qızına olduğuna görə bambaşqa bir doğmalıq da istəyirəmiş ki, axı sizə. Çox sağ olun, təbii ki, əlbəttə. Amma indi bir şey var da, mən bəlkə də 10 il efirdə oxudum əvvəllərdə, çox gənc var. Bilmədilər Aşıq Ulduzun qızı, hər kliplərim oldu, mahlı. Sonralar bildilər. Amma Sədaqət Ulduz gedirdi də adınız. Onu da cəmaat o qədər dedi, Sədaqət Ulduz, Sədaqət Ulduz elə qaldı. Evə, olsun bu indi belə. Və gələn dəfə bir şey fikirəşərik. Və belə deyək də bizim dəfələrlə... Çox sağ olun. Buyurun. Və növbəti qonağımı niyə əyaqsa saxlamışam? İstəyirəm, bir coşku olsun burada. İsmail Abbasov, Aşıq xanəndə. İsmail mənim, xoş gəldin. Xoş gəldiniz. Salamlayan tamaşaçıları. Komutuklarımızı, Azərbaycan xalqını salamlayıram. Həmkə gözəl Nanə xanımı salamlayıram. Sahib Məlimi, Aşıq Abdını, Sədaqət xanımı, dəyərli ansamblı. Biz 10 il Azərbaycan Dövlət Muğam Teatrında çalışmışıq. Çox dəyərli bir oğul, dəyərli bir şəxsiyyət və çox da görkəmli bir sənət. Və görürsünüz ki, bugün hamı
hamımızı bir yerə yığdım. Mən də Muğam Teatrı bir yerdə çalışmışam. Ha, Sədaqət xanım bir yerdə çalışmışam. Biz və sizə ona görə. Ümumiyyətlə, mən çalışıram ki, gələn qonaqlar bir-biri ilə gözəl... Nasibətli yaxşı, bəli, bəli. Həm də ki, yəni, olur ki, bir-birinə aid olmayan qonaqlar olur. Hər kəs özündə diskomfort yaşayır. Amma biz istədik ki, hamı özünü bugün gözəl hissetsin. Həftənin ən gözəl günlərindən biridir. Cümə günüdür. Cümə günümüzün mübarək olsun. Və bir gözəl bir aşıq havası ilə siz hər repertuarı ifa edirsiniz. Axı mənim, siz də belə deyək də, mərkəzə doğru təbii ki, ala. Və sahib mənim, siz də başda olmağına bir coşku yaradaq mı burada? Hamı bir-birinin səhvəni görəsək. Mən təbii ki, hər zaman belə improvizələr olur verilişdə və xüsusən də tez-tez bir verilişə qonaq gələr. Nəzbək önəmlisən, abdaşım. Təbii ki, gözəllik ondadır da, Nanə xanım. O da elə ona görə gözəl olur da verilişləriniz ki, hər şey birdən. Həm də ki, bu işin ustası olmaq başqa şeydir. Çox təşəkkür edirəm, çox sağ olun, Sədaqət xanım. Bu da mikrofon sizə var, sizin. Bunu oxuyuruq, bu danışırıq, bəli. Ürəyiniz istəyəndə, bəli, qoşulun. İsmail Usta başla. Ey yar gərək yarın qeydinə, qala yalvara yalvara, məndən ilmiş kəndinin, ala yalvara yalvara, yar yarın gərək qeydinə, qala yalvara yalvara, məndən ilmiş kəndinin, ala yalvara yalvara, Hello.
çaylar onun kızı Leyla'nın aşaylarını onun kızı Leyla'nın aşaylarını balam yayırlar çöküldü ya da küraylar balam ağacına çiçeği bana teze bana çayı balam ağacına çiçeği yağışlıyı var çiçeği Kendimiz kendimiz
bizim bu verilişimiz. Yar benim gecem, lan benim ben sen. Teşekkür ederim size. Sağ olasın, hemen tekrar sağ olun. Abi çok sağ olun. Bir mesele var da. Mesela her birinize ayrı ayrı teşekkürümüzü bildiririz. Yine söyleyeceğim. Bizi izleyen tamaşaçılar, ekran karşısına yakın eyleşen, bir sesini de artırın televizyonların. Hamur eksilesin, hamur oynasın. Çünkü bayram tabağıda o böyle yaxşı yaxşı 2018'in bütün ağırlığını elə, bax belə bu ilerleyen günlərdə saxlamaq lazımdır. Yəni bitirdi, yəni nə qədər qalıb ki, bugün artıq ayın 21-i. Son 10 gün qalıb. 10 gün bitir, yəni 2018 yekunlaşır. Bir sual verəcəm. Sizə də aiddir bu. İsmail müəllim, mən sizlə maraqlıdır. Məsələn, bir şənliyə düşdünüz, Abdu müəllim. Deyirlər ki, məsəl üçün, bir rəqqas var və yaxud ki, rəqqasə var. Yəni, amma bizi sürətli rəqs edəndir, ya elə belə rəqs edəndir, sürətli rəqs edəndir. Aşıq havası ilə sürətli rəqs eləmək istəyir. Hansı havanı çalarsınız? Ən ritmik hava hansıdır, saz havası, rəqs havası? Bir ruhani döndürməsi var. Aha, var mı elə bir şey? İsmail də gözəl oynayacaq. Yəni, Şirvan elindən olasa, İsmail oynamayasın. Sahib mənim, siz ne kənara bəyəm? Mən yox, mən oynaya bilmirəm. Nana canı oynayamıram, nə qısır, mən oynaya bilmirəm. İsmail mənim gözəl ifayəyəm. Hazırım. Thank you.
aldı benim. Sayın benim, buyurun. Teşekkür ederim. Ha, yani bu kişilik böyle bir anonsuydu ki bugün verişimizde neler olacak? Bugün verişimizde yalnız ve yalnız Gözel Ehvaruyev. Tabii ki bizim sujetlerimiz de var. Mütləq sujetsiz olmaz. Bugün ümumiyyətlə çox maraqlı bir sujet hazırlamışıq. Xüsusi olarak da sahib mənimə söyleyeyim ki, hazırlaşsın. Sujetimiz maraqlı olacaq. Qısa fasilə və qısa fasilədən sonra gözünüz şu hatırda olsun. Xüsusi sponsor Ekoman Təmizlik Şirkəti. Sponsor Evrolux, Termogaz, Rizali, Flamingo Palazzo. Təşkilatı dəstək Dəniz Mebil. Aşıq ulduzun qızı Sədaqət. Bugünə dək unuda bilmədiyi hadisəni dilə gətirib hər kəsi təcrübləndirəcək. Birazdan Show ATV-də. Davam edirik. Bir daha xoş gəldiniz verişimizə. Sədaqətli hər zaman belə güləriz görürük. Həmişə, hər zaman güləriz. Pozitiv. Yəni, mən sizi belə gördüm hər zaman. Amma təbii ki, sizin həyatınızda da, sizin bu həyat yolunuzda da mütləq ki, o mənə danışdığınız məqamı bir dəfə heç olmasa danışmağınız gərəkdir. Çünki hərdən elə məsələlər var ki, onlar haqqında susanda tamaşaçılar bilir ki, kimsə vazgeçdi sənətdən, kimsə həvəsdən düşdü. Amma sizi tamamilə bambaşqa bir məsələdir. Mən siz nə indi sizin yadınıza salacağım? 106 FM radiosunda çalışırdım. Biraz öncə siz söylədiniz, mən başlayanda konsertlərim oldu, mahnılarım sevilirdi. Sizin Azərbaycana aid gözəl bir mahnınız var idi. Azəri qızı. Bəli, Azəri qızı və Azərbaycanımıza. O mahnını dəfələrlə efirə mən... Çox gözəl bir mahnı idi. Və o vaxtlar o qədər o mahnı populyar idi, hit deyirlər, yəni hit olmuşdu və ümumiyyətlə 106 FM radiosunu gəlin buradan alqışlayaq. Bəli, bizim radionun belə bir sehri var. Hansı mahnı bizim radioda səslənirsə, populyarlıq qazanır. Arzu xanımı da buradan salamlayıram. Öpürəm sizi Arzu xanım. Bəli. Yəni ki, hər bir insan kimi mənim də həyatımda keçmə-keçli yollar olub. Bunsuz mümkün deyil. Amma elə şeylər də var ki, İnsanın həyatında elə iz, elə kök buraxır ki, yəni bir daha həyata başqa cür baxırsan, tamam başqa cür baxırsan, yəni dəyişirsən, başqa cür insan olursan. O dediyiniz kliplər, onlar hələ çox sonralardır. Mən ilk dəfə, yəni uşaqlıqda onu demirəm, balaca vaxtı 6-7 yaşında oxumuşam, onları demirəm, onlar uşaq vaxtıdır. Amma məktəbi qutaranda belə... 95-ci ildə, 94-cü ildə artıq başladım səhnələrə çıxmağa və mən Unison qrupu, rəhmətli Kazbek Əliyevlə, onların qrupunda da iki nəfər ifaçı var idi. Bir Elçin Cəlilov idi, bir də mən idim. Biz həmişə, deməli, Kazbek Əliyevin ifasında kainat kompozisiyasına verirdi getirə və 106 çıfın dalğası oradan bilinirdi ki, o bizdə gedirdi, yəni, yalnız bizdə gedirdi o mahnı və artıq Artıq işte dalgaya baxmadın, o mahnının, musiqinin eşidəndi. Mən bilirdim ki, bizim radioda, yəni maşında kimsə dinləyir. Nanə xanım, özdə ki, mən həmişə bunu əminliklə deyirəm ki, heç vaxt bayağı mahnılarla gəlməmişəm efirə. Heç bir vaxtı. Yəni, ona görə də bəlkə belə əziyyətləndir, belə çox əziyyətləndir. Yəni, elə mahnı oxuya bilərəm ki, hamı məndən danışar, gündəmə tez gələ bilərəm. Mən rahatlıqla heç nə əldə eləyə bilmirəm və indi də bilməmişəm. Başa düşdünüz necə? Yəni, insan var öz yerində olur, amma mən hələ o layiq olduğum tərif çıxmasına biraz böyük çıxdı deməyim. Yəni ki, əziyyətləndi mənim işim. Çünki mən az-az, yavaş-yavaş hər şeyi eləyən adamım və istəyirəm elədiyim iş keyfiyyətli olsun. Keyfiyyətli işin də alıcısı çox az olur. Gəlin, etiraf eləyək. İndi bu başqa, başdan danışıram, hər şey ürəyim olsun. Nanə xanımı görəndə bilmirəm, nə sirdisə, mən gərək psixolog olardı. Nəsə, heç mən danışmayan adamım, Allah haqqı, hamı bilir ki, efirlərdə sakit gedib, sakit gəlir. Nəsə var sizdə? Mənim elə bir yaş, təşəkkür eləm, Allah sizi var eləsin, xoşbəxt olasın, Nanə xanım. Deməli, mənim elə, yəni o Unison qrupunda oxuyurduğum belə çox da arıq incə bir xanım idim, qız idim. Yəni, birdən-birə məni
nə bilim, çox belə ağır xəstəliyə düçar oldum və elə bildim sağalmayacağım, amma şükürlər olsun ki... Neçə yaşınız var idi Sədaqət xanım? Onda 21. 21? Yəni əsr o Xıdır xanımın gənclik ən gözəl yaşı. Ona görə biraz durğunluğum yarandı, ondan sonra yəni... Şükür al, möcüzə şəklində həyatda durmuş. Nə xəstəliyi idi ki? Olar ki, onu deməyin. Onu deməyəsiniz. Onu ayrı bir yerə. Yox, elə bir keçici, qorxulu bir şey deyil. Yox, elə bir şey deyil. Şükür Allah, tam həyatda sağlam bir insanam. Yox, təbii görürüz, maşallahınız var. İndi hərdən mənə deyirlər ki, bir ümumiyyətlə insanın köklüyünü, arıqlığını, heç bir zahiri görünüşünü, dünya görüşü olan insan müzakirə eləməz. Bir də görsün, bir nələr köksən, deməli səbəbi var. Bəki bir müalicələrdən, bəki qarmanal heç ağrılama olmaz. Qarmanal, bəki dərman içir, bəki iştah açan, vitaminlar qəbul edir. Sədaqət xanım, 21 yaşında o söylədiyiniz ki, nasazlıq yaşandı səhvinizdə. Birinci dəfədir deyirəm bunu, inansız etmədə. İlk dəfədir, heç istəməzdim belə bir şey deyil. Amma 21 yaşından neçə yaşına qədər bu davam etdi? 4 il davam elədi. Nə danışısı? 4 Çıxdım səhnəyə, yəni bildiniz də bu klipləri imzadım belə, vaxtları dəyişik sala bilərəm, amma başladım yenə fəaliyyətə, yenə ara sıra həvəsdən düşdüm, yenə təzdən başladım. Yəni 21 yaşından 25 yaşına qədər. Aha, bəy. Amma bu, deməyin, heç lazımdır deyil, hansı qədər, yataq rejimi idi, yoxsa ki evdə... Bir müddət yataq rejimi idi, ondan sonra belə hamı kimi gəzirdim. Yəni demək olar ki, 3 il evdən bayra çıxmamışam. Heç ağlıma gəlməzdi. Amma rəfiqələriniz gəlirdilər sizə. Bəli, gəlirdilər. Bəs Ulduz xanım nə yerdi o vaxtda? Heç nə fikir eləyirdi. Mənim qardaşımın saçı bir günə ağardı. Yəni o biləndə bir günə... Sizə görə? İnansız durduq yuxudan ki, mamam deyir ki, bir günə gördüyü axsa gözümüzün qabağında oldu. Sizə görə? Mənə görə, bəli. Bir günə insanın saçı ağarmağı... Qaş görmüşdüm də, olur ki, səhər durursan qaş var. Mən görmüşəm bir günə saç ağaran insana. Amma saçı bir günə ağardı belədir. Yəni, dən düşdü də, demirəm hamısı ağardı, dən düşdü. Yəni, bunları niyə danışıram, bilmirəm. Mahaq bəlkə danışdım, sonra peşman olacam. Amma yəni, sual verdiniz. Dedim ki, yəni, insanın həyatında, hər kəsin həyatında keşmə-keşli günlər var. Ümumiyyətlə, insanlar gərək bir-birlərini çox müzakirə eləməsinlər. Heç nə olur da dünyada bütün mal, dövlət, yəni hətta xırda bir nələrəsə insan həyatda küsürsə, sonra həmin anda deyirsən ki, nə qədər mən nankor düşünürdüm, nə qədər can sağlığına önəmli nə var ki bu həyatda. Amma siz o dönəmi 21 yaşında yaşamışsınız və 25 yaşına dək. Yəni adətən qızlar 21 yaşından 25 yaşına dək nə edirlər? Ailə həyatı qururlar. Ailə həyatı qururlar. Bəli. Bəli. Ən, yəni mən düşünürəm ki, 19-dan 25-ə qədər deyək o dövrü. 21-25-də tam o zamandı, o vaxtı. Amma siz o vaxtı evdə, ailənizin ətrafınızın, ətrafdakı yanında sağalmağınız bir möcüzə idi mi? Yoxsa ki göz... Möcüzə idi. Möcüzə idi. Möcüzə idi. Ananızın duaları, qardaşınızın duaları. Hətta mən o dünyanı, indi desəm inanmazsız, bəlkə mənə elə gəldi, hətta mən o dünyanı elə bil gördüm. Mən anamın iyindən hiss elədim ki, anam yanımdadır və o mənə güc verdi. Mən onu hiss elədim və elə bil ki, özə maraqlı deyə, elə bil onda çox fikir eləmirdim, elə bil başım dumanlıydı. İndi yadıma salanda ondan çox daha fikir eləyirəm ki, nələri atlattım mən. Hə, o mən olmuşam belə, belə olub mənim üçün. Yəni, belə ağır günlər olub. Şükür Allahın məsləhətinə. İnanırsınız, yuxudan duranda, hər yuxudan duranda, birinci gözüm açanda deyirəm, Allahım, şükürlər olsun, bu günü bax açdım, salamatam. İnanın insanlar, naşükür olmayın, vallah olmayın. Həyat o qədər gözəldir. Allah verdiyi o ömrü gözəl yaşayın, vallah, nəyə lazımdır? Sədaqət xan, bir sual da verəcəm sizə. Təbii ki, belə dönəmlər hamının həyatında olur. Hərə bir cürə yaşayır bu həyatı. İndi mən, məsələn, Aşıq Avda haqqında iki məsələ var. Onları danışacaq. Bugün mütləq danışarıq. Yəni, burada fərqli-fərqli həyat hekayələri var. Elə İsmail Məlim, mən bu yaxınlarda sizin həyat hekayənizi eşidəndə şükür etdim Allaha ki, ya Rəbbim, mən nə yaxşı sizi tez-tez dəvət etmişəm efirə. Və tamaşaçılar bilir ki, ekran qarşısını izləyən tamaşaçılar, yəni bir həqiqət varsa onu sən və sənin Allahın bilirsə bu kifayət edir.
Amma mən İsmail müəllimin iki dəfələrlə sizə çağırmışam. Siz görün, mənə sənətiniz olmasa dəvət etməliyik, bu ayrı bir mövzudur. Amma sizi bura dəvət etməyə, Viziyat və Telekanalı olaraq sizi bura dəvət etməyə Allah taala istiqamət verir. Biz vasitəçiyik, heç kimiz sinəsinə döyməsin, bunu mən etdim. Biz sadəcə olaraq bu həyatda, sadəcə olaraq vasitəçiyik, yəni hər hansısa bir işi görməyə. Yəni, əgər bir efirə çıxmışsınızsa, buradan sizin bir toy gəlibsə, bir gəlir gəlibsə sizə nə yaxşı. Təşəkkürlər sizə ki, çox sağ olun. Dəvət edirsiniz, İsmail bəy, doğrudan da gözəl sənətkardır. Mən bunu söyləyim. Söyləyim, icazə almadım. İcazə verirsinizmi deyim? Əlbəttə, buyurun. İsmail müəllimin evdə xəstə övladı da böyüyür. Və hər zaman efirə gələndə bir kəlmə deyirəm. İsmail müəllim, sizdən o qədər gözəl enerji alıram. Elə gülürsünüz. Baxın, hər dəfə efirə gələndə deyirəm, İsmail müəllim, sizdən elə bir enerji alıram, siz gülürsünüz. Mən bu yaxınlarda işitdim ki, İsmail müəllim, İmkansız yaşamaq olar, hamımızın həyatında imkansız vaxtlar, dövrlər olub. Yəni, həyatda insan bir şəxsiyyətini gərək itirməsin. Onu heç nəyini bərpa etmək olmaz. Çox üzr istəyirəm. Amma İsmail, bir də fikrimi bitirim, Zəhmən. İsmail müəllim efirə dəvət alanda da heç vaxt xahiş eləməyib ki, məni efirə çağırın. Heç vaxt olur, bizə deyirlər ki, mənə çağırdı, olur bizə, olur, yəni bunu, olar, yəni insanlar fərqlidir, nə olar ki, efirə çıxmaq istəyir, biz ona baxmırıq. Amma hətta onu belə etməmişsiniz İsmail müəllim. Amma İsmail müəllimin evində bir xəstə evladı böyüyür və demək olur ki, bütün nə qazanırsa, hamısını o balasının yolunda sərf edir. Nanə xanım, onu da deyim ki, mənim əzizim, gözəl nanəmiz. İsmail qardaşım, cavan bir qardaşı da müharibədə itkin düşür. Görürsünüz mü? O da var, o dərdi də var İsmail. Neçə yaşındadır evladınız İsmail Məli? 29. 29. Yəni, 29, neçə ildir bu, yəni? Ələ, siz danışmaq istəyəm. Neçə evladınız var sizin İsmail müəllim? Neçə evladınız var? İki evladım var, iki nəvəm var. İki evladınız var, iki nəvəniz var. Ay, maşallah, Allah saxlasın. Bu iki evladdan həmin böyüküdür, yoxsa kiçiydi? Yox, kiçik oğlumdan. Kiçik oğlumuzdur. Bu yaxınada mənə söylədilər ki, sadəcə olaraq maraqlandım. Deyirəm ki, İsmail müəllim nə işlə məşğul olur? Yəni, təbii ki, biz bilirik, siz eşənliklərinə gedirsə. Bir kəlmə mənə bax, bu sözü söylədir. Yenə də fikirləşdim, dedim, Allah Taalanın işi deyə bu. Mən İsmail müəllimi nanəli verişində tanımışam. Sizinlə bərabər bir çox ifaçılar var ki, biz o verişə tanış olmuşuq. Siz də həmin o bizim dəyərli qonaqlarımızdansınız, həmin o verilişdə. Həyat hekayənizi işləndə yenə şükür etdim. Dedim, onsuz efirə hər gün çıxan vardır, sənətçilər, sənətkarlar, hər gün efirə çıxırlar. Amma siz efirə çıxmalısınız. Bilirsiniz, Nana xanım, bir şey deyim də sizə, üzr istəyirəm sözü kəsməklə. Elə insanlar var ki, həyatda doğrudan da xoşbəxtdir. O insanlara mən qiftə eləmirəm. Onların xoşbəxti, Allahın onlara verdiyi bir, necə deyim, bir tövbədir. Tövbə çox böyük şeydir. Demək, insan odur ki, ağrı çəkə-çəkə onu heç kimə bildirməz. Düzdür, mən bunu ifadə deməli döyüləm, onu heç kim indi deyil. Yəni, mənim çox şükür Allah ki, mənim yaxşı atam var, anam var. Yaxşı, belə deyim ki, Allahın bir tövbəsi var, qardaşım Ramil var. Deyim ki, elə bir qardaş, mən hamıya arzulayıram. Bax, mehman buradadır kömək üçün o təsqiq eləmək. Yaxşı, üç bacım var, evlatları var, hər şey gözəl. Bir sual verəcəm sizə, amma onun cavabını fasilədən sonra alacaq sizə. Kömək istəmişsinizmə kimdənsə? Yox. Qısa fasilədən sonra davam edəcək. Aşıq Avdının həyat hekayəsinin ən kövrək anları bir azdan Şova TV-də. Xüsusi sponsor Ekoman Təmizlik Şirkəti, sponsor Evrolux, Termoqaz, Rizali, Flamingo Palazzo, təşkilatı dəstək Dəniz Mebil. Vurğulayacağım və dönə-dönə bugün söyləyəcəm buna. Aşıq Avdı, Sahib müəllim, müharibədə iştirak ediblər.
baxın, Azərbaycanımızın igid oğulları, sizin kimi bizim dəfələrlə verişlərimiz qonaqlar olublar, hansı ki o müharibənin ən ağır günlərində elə ən qaynar nöqtəsində olublar. Sahib müəllimin elə orada biz anons elədik, bax da danışacaq. Avdı müəllim, siz elə danışmarsınız. Sadəcə olaraq, siz bir məsələ var ki, ümumiyyətlə, kişilər danışmaz dərdini. İcazə verirsinizsə, mən deyim. Buyurun, buyurun. Avdı müəllimin həyatında da, yəni, müharibə... Neçə yaşında getdiniz siz müharibəyə? 18 yaşım tamamlandıqdan sonra getdim əsgər. 92-ci ildə getdim, 4 ildən çox qolluq elədim, yəni. Aha. Sonra 30 yaşında ananızı itirdiniz. Bəli, bəli. Və bu dərddən atanızın gözləri tutuldu. Hə. Görürsünüzmü? Sırf həyat yoldaşını itirəndən sonra mı bu oldu? Bəli, Nanə xanım, bilirsiniz, nə tərdi? Bu da bir örnək kimi olsun. Mən 44 yaşım var, yəni uşaq döyə Allah şükür, 2 evladım var. Allah saxlasın. Allah saxlasın. Yəni, ata, ana gözəl şeydir. İnsan və yaxud qardaşımız deyilir, gözəl atam, anam var deyilir. Ata, ana gözəl şeydir. Mənim elə bil, atamla anam bir-birini çox istəyirdilər. Çox istəyirdilər. Atam qoymazdı ki, gözündən anam, yəni qardaşı Sümqayətdə yaşayırlar. Bir dəfə də olsun, icazə vermir ki, gedək. Yəni, elə bil, gedəndə deyirdi ki, çox pis olacağım, nə bilim, nəsə elə bil ki, öləcəkdi. Mən anadan olan vaxtları, atam çox pis xəstə olubdu. Xəstə olubdu. Mənim adımı deyib ki, mənim adımı qoyun deyib. Telman da tamdan, indi oğlumun adına qoydu rəhmətlik. Bəli. Deyib ki, mənim adımı bu uşağa qoyun. Həqiqi də yəni gələn, gedən, ölümcür haldaymış. Sonra talih qismət elə olub ki, atam sağalıbdır. Məsələn, mənim adımı qoyubdu öz atasının adını ki, da mən yaşayası oldum. Mənim evladım dünyaya gələndə üzr istəyirəm, dedi ki, mən bura kimi yaşamışamsa bu mənim qazancımdır. Yəni, sizə qoymaq istəyirdim adımı, indi qoyacam mən öz nəvəmə. Allah saxlasın. Anam da 59 yaşı vardı, birdən-birə o pis xəstəlikdən tapdı. Yəni, çox yerə apardıq, elədik, da bilirsiniz ki, ona imkan yoxdur. O rəhmətə gedəndən sonra sağlam kişi idi, yaxşı idi belə canı. Gedirdi, gəlirdi, yeməyi, içməyi. Başladı ki, gözləri tutulmağa. Əməliyyət sadə edilət dedik. Arvatdan sonra, yəni həyat yoldaşından sonra demək var ki, biraz yaşadı, o da yaşamaq deyil. Çox çətin oldu. Ümumiyyətlə, belə sevgi taliyyələri biz neçə dəfələrlə verilişimizə danışmışıq. Keçən, deyəsən, ötən gün idi verilişim, amma söylədim ki, ümumiyyətlə, bir-birini sevən, bax, belə həyat yoldaşları olanda, biri rəhmətə gedəndə digəri... Oğlum, mən bax, o Nanə xanım, o iki hadisənin şahidiyyəm. Biri mənim əziz dostum Məhəmməd müəllimdir. Buradan onu təbrik edirəm, çünki evladının toy olacaq 29-dur, bəli başda. Deməli, onun atası Nürəddin əmi rəhmətə, yox, anası rəhmətə getdi. Deməli, anasının 40-ına çatmadı Nürəddin əmi. Dedi, mən arvasız yaşayan mənəm. Görürsünüz mən? Çünki mən onu sevmişəm. Bir də Təzəkənddən Əlbala əmi rəhməti vardı. O rəhmətə getdi. Onun həyat yoldaşı yaşamadı 40-ına qədər. Bəhruz dostumun, Xatəm dostumun atası, anası. Yəni, bu mənim bu özə son vaxtlar olub. Deyək ki, 10-15 il ərzində olub. İkisini İsmailada mən görmüşəm. Görürsünüz, nə sevgilər, nə sevdalar var. Bəli. Nə qədər gözəl. Yəni, mən ümumiyyətlə belə hadisələr eşidəndə, İnanın mənə, hərdən deyilər ki, sevgi yoxdur, sevgi yoxdur, sevgi yoxdur. Bax, bunu işidib necə fikirləşəsən ki, sevgi yoxdur. Var sevgi. Sadəcə olaraq bu sevgi hər kəsə nəsib olmur. Ola bilər kimsə düşünürə sevir. Amma başqa bir şeydir, sizin danışıqlarınız sevgidir. O bir mənədir. Deməli, Məcnun səhrə ilə gedirmiş, bir namaz qılanın can namazının üstündən keçir. Namaz qılan deyir ki, ey, nə inirsən, görmürsən, mən namaz qılaram. Deyir, mənim gözüm Leylidən başqa heç nəyi görmür. Sənsə Allaha dua edirsən, bəs sən Allahı sevirsənsə, necə gözüm məni görür? Bəli, bəli. Deməli, onu da gərək ürəklə sevəsən. Nəsimi, necə ki, Allaha bağlıydı, ancaq elə bilirlər ki, o deyirdi, Allah yoxdur. Tövbə istəfərlə. Yəni, belə sevgiləri var. Allaha sevgi var, insana sevgi. Atıya, anıya, oğla, uşağa, nəviyə, öz həyat yoldaşıma sevgi. Sevdiyin qadına hörmət, bu hər bir insanda olmur. Bəli. Olmur.
nə yaxşı bu söhbətləri biz edirik, belə mənəvi söhbətlər etmək lazımdır. Mən maraqlıdır, müharibədə belə deyək, əskərləri ruhlandırmaq üçün saz havaları ifa edirdiniz mi, Abdü Məlim? Bəli, bəli, Nanə xanım. Yəni, pozisiyalarda da mənim yanımda olub sazım. Aha, ən çox nə ifa edirdiniz? Ümumiyyətlə, bax, oradan elə ürəyinizdən keçənləri sazla ifadə etsəydiniz, nə ifa edərdiniz? Yaşadıqlarınızı sırsız danışmırsınız, amma sazla ifa etsəydiniz, nə ifa edərdiniz? Mənim, Nanə xanım, Qazaqda qulluq elədim, Zeynişk idik. Sahib müəllimcinin kəndinin damcılı tərəfdə eylən oradaydım. Bizim bir komandirimiz var idi, çox kövrək adam idi. Həftənin 5-ci günləri mənə deyirdi ki, bəlkə bir gözəl bir hava oxuyasam. Mən də bilirdim ki, bunun havası nədir? Çox yangılı bir hava idi, mansırı havası. Oxuyurdum, onu oxuyurdum. Vallahi otururdu belə. İndi bəlkə də baxır, buradan Afiq müəllim də salamlayar. Aha, salamlayırıq biz də. Biz də salamlayırıq. Vallahi o qədər ağlayırdı ki, özüm də kövrəliydim ona qarşı. Bugünkü gündə görəndə deyir ki, qaqa, o günlər də bir günlər idi, yəni çətin bir günlərimiz idi. Çox bir yangılı havadır. Çox istərdim eşitmə. İfa edəcəksiniz, İsmail müəllim, sizin mikrofonda da köməkdə. Zəhmət deyirsiniz, İsmail müəllim. Aha. Allah mahnı səsini. Aha. Təşəkkür edirik, çox sağ olun, çox təşəkkür edirik. Davam edəcək bu söhbətləri, hələ sahib mənimə. Aşıq havalarından biridir, ən çətin aşıq havalarından. Bəli, çox gözəl idi, çox. Mən indi son vaxtda filmlər çox çəkilir, həddindən artıq. Mən çox istəyərdim ki, filmlərdə bu mahnılar istifadə olunsun. Görürsünüz, məsəl üçün, Türkiyədə bir serial var idi. Kıvanc özü şəxsən orada beni bu halləri salanı gətir. Onu özü orada ifa edir. Bu da saçlarına yol gətir. Bu da təbii ki, bir musiqinin təbliğatıdır. Bu mahnı, mən biləyəm ki, hansı serialdır və yaxud ki, aşıq havası səslənsə və hər kəsi də kövrəldər, yerinə də düşər. Sadəcə olur, rəyimdən gəldi, bunu söylədim. Qısaca sponsorundan danışım, sonra sahib İbrahimov aid maraqlı bir sujətimiz olacaq. Alqış yaxsın, siz sponsorunuz Ekoman Təmizlik Şirkətidir. Ulduz 99-66 nömrəsində müraciət edirsiniz və Ulduz 99-66 nömrəsində Ekomandan təmizlik sifariş edirsiniz. Və mən əminəm ki, Ekomandan hər kəs kim təmizlik sifariş etsə çox razı qalacaq. Çünki Almanya yuyucu vasitələri ilə həmin o insanlar, gözəl insanlar təlim keçiblər, gəlirlər evinizə və həmin yeri xüsusi olaraq gözəl avadanlıqlarla, allergiyaya həssas olan insanlar üçün bunu xüsusi olaraq vurğulayım ki, həmin bax bütün bu
vasitələr antialergik vasitələrdir. Uldun 9966 nömrəsi. Alqışlayırıq Ekoman təmizlik şirkətinin nömrəsidir. Daha sonra mən istərdim ki, sizə Evrolux haqqında danışım. Evrolux 20 ildən artıqdır ki, fəaliyyət göstərir. Həm Azərbaycanımız Bakıda, həm də ki, regionlarda Evrolux-un bir çox belə deyək də, mağazalarını görə bilərsiniz bu bölgələrimizdə. LED televizorlar var orada, kondisioner, paltar, yuyan, qab, yuyan, soyducu, mikrodalğalı sobalar, toz soran, ət çəkən, blender, mikser, ütü, bir sözlə evinizdə ehtiyacınız olan hər cür məişət texnikası Evrolux mağazasında sizi gözləyir. Davam edirik. Rizali ayaqqablarından danışmaq istəyirəm sizə. Rizali ayaqqabları ümumiyyətlə çox gözəl son zamanlar satış əldə edib. 50-dən çox ölkədə satış mərkəzi olan Rizali İtaliya texnologiyası hazırlanan modelləri Türk məhsul olaraq İstanbul fabrikindən Azərbaycana gətirir. Rizali həmçinin İtaliya dərisi və atlığı olan orijinal ayaqqabların satış mərkəzidir. Milan sərgilərində nümayiş olunan xüsusi olaraq istehsal olunmuş orijinal dəyəri ayaqqablar birbaşa məhz Rizali mağazalarına gətirilir. 050 və 055 ilə 577 17 07 əlaqə nömrəsidir. Termoqaz kombilərindən danışaq. Termoqaz kombiləri mən deyərdim ki, havalar soyuyub artıq. Hər dəfə də hava soyuyanda yəqin ki, evdə hamı kombi işlədir. Yəqin ki. Və bu termoqaz kombilərini əldə etmək üçün artıq siz banka getmədən arayışsız, ilkin ödənişsiz 24 ayda çox səfərli kreditlə əldə edə bilərsiniz. Kredit və zamanı bütün şəhər və rayonlarda keçərlidir və 0599-0203 nömrəsindən müraciət edə bilərsiniz. Yenilənmiş, genişlənib böyüyən Flamingo Plaza-da toy eləsəz xana sizə hədiyədir. Bu, çox möhtəşəm bir hədiyədir. Flamingo Plaza-nın genişlənmiş 550 nəfərlik zalı, 150 nəfərlik kiçik zal, 50 nəfərlik xana və banket zalı ilə yolunuzu gözləyir. Bir daha söyləyin, Flamingo Plaza-da toy edən xana hədiyədir. 070-312-21-22. Fərqli dizaynda, müxtəlif çeşiddə ən keyfiyyətli mebellər isə haradadır? Dəniz mebeldə. Dəniz mebel. Yeni mənzilə köçürsünüzsə, cehiz axtarırsınızsa, mən ümumiyyətlə evin dizaynına belə bilirəm ki, evdə ümumiyyətlə hər şey çox rahat olmalıdır və göz oxşayan olmalıdır. Mebel dükanlarından gəzin, dolanın, amma əminəm ki, seçiminiz yenə dəniz mebel olacaq. Çünki ürəyinizdən keçən bütün mebellər ora toplayıblar. Çox zövqlü insanlar bu işlə məşğuldur. 050-686-46-56 keyfiyyətlə söz ola bilməz. Qiymətlər münasibdir. Müraciət edin. Qısa fasilə və qısa fasilədən sonra Sahib İbrahimova aid çox maraqlı bir sujetimiz var. Davam edəcəyik. Xüsusi sponsor Ekoman Təmizlik Şirkəti, sponsor Evrolux, Termoqaz, Rizali, Flamingo Palazzo, təşkilatı dəstək Dəniz Mebel. Səsdir gözəlim Məni məftun elədin Ah, bu nə səsdir gözəlim Bu həqiqətdə gözəl İncə nəfəsdir gözəlim Ah, bu həqiqətdə gözəl İncə nəfəsdir gözəlim Sen de kalbin
varlığın hoş əmədin, güllü baharım sənsən. Bu ürək sözlərimə şübhənə bəstir gözəlim. Seni bir an mevzu
Mənim xəttimdir. Maşallah, nə gözəl xəttiniz var. Mən də psixoloqlar deyirlər ki, bir insanın gözəl xasiyyətinin olub-olmadığını bilmək istəyirsinizsə, onun xəttinə baxın. Baxdım belə. Çox gözəl xəttiniz var. Burada çox kiçik yazılıb, yoxsa göstərərdim. Çox qəşəngdir. Səhəb mənim, indi sizə aid bir maraqlı bir sujetimiz var. O sujeti bütün tamaşaçılar səbirsizliklə bilirəm ki, gözləyirlər. Çünki mən ilk dəfədir belə bir sujeti hazırlamışam. Və indi düşünürəm ki, indi ona eləyərik. Eləyərik. Və çatırıq mı sujeti baxmağa? Aha, sujeti elə biraz vaxtımız məhduddur. Reklam fasiləsinə keçəcəyik. Mən istərdim ki, tamaşaçılar diqqətlə izləsinlər. İndi irəliyən dəqiqələrdə mütləq həmin sujet olacaq. İsmail müəllim reklam fasiləsində söylədi ki, mən saz çoxdan da ifa etmirdim. Barmaqlarım dolaşır ifa edəndə. Amma çox gözəl də ifa edirdi İsmail müəllim. O, bayaq elə fasilədə oxuduğunuz mağını istəyə bilərəm mi sizdən? Olar. Amma reklam fasiləsindən sonra olacaq. Çünki istəmirəm yarımçıq qalsın ifanız. Neçə ildə ifa eləmirsiniz? Ustad yanvarın yanında şəhətli edib ona görə. Aha. Neçə ildə ifa etmirsiniz? Demək, mənim o adını çəkməsəm, Əlbədəl Bədəlov, o kişinin adını çəkməsəm, Allah mənə bağışlamaz. Aşıq Qaçay Qurbanovun adını çəkməsəm, bağışlamaz. Aşıq Nurusun adını çəkməsəm, Aşıq Əvəzin adını çəkməsəm. Bəli. Və sonda Aşıq Yanvar Bədəlov. 7 il yanında şəhərdə olmuşam. Nəhayət Muğam Teatrı və böyük sənətkar Əvəz Olunmaz İslam Rızayev. Maşallah, böyük sənətkarlarla statlarınız olublar. Ona görə də siz bax belə gözəl bugün ifa etdiyiniz bütün nəğmələr xalq tərəfindən mahnılar sevilir, çox-çox sevilir. Biz indi qısa reklam fasiləsinə bağlanırıq. Reklam fasiləsindən sonra davam edəcəyik. Mütləq diqqətiniz olsun.
Xüsusi sponsor Ekoman Təmizlik Şirkəti. Sponsor Evrolux, Termogaz, Rizali, Flamingo Palazzo. Təşkilatı dəstək Dəniz Mebil. Sənin rəyimdə qalmasın. Alqışdı ya. Aha. Mehriban dursuz ammaral, mehriban dursuz ammaral.
məktəbi, ancaq Aşıq Yanvar məktəbi. Nə qəşərək sevirsiniz. Çox qəşək, dağ saxladınız. Yox, indi... Çox qəşəngdir, çox sağ olun. Çox sağ olun, istəyən Nalan xanım. Super, yəni mən... Siz ki, mənə bu qədər belə dəyər verirsiniz. Valla, billahi yəni... Allahın yadından çıxmayasın. Həmişə Aşıq Əlinin Samiri gələndə, deyirəm, oxumağınız sevilir, xalq tərəfindən. Ancaq onların rəqsini gözləyirəm, qaçan rəqsini. Salamlayıram, əziz dostlarımıza. Təşəkkür edirik. Mən Nalan xanım, bir şey deyib oturmaq istəyirəm. Nostalji işlərə toxunmaq üçün yox. Bugün bizim böyük sənətkarımız Zahid Sabirabadlının üç mərasimidir. Bəli, bəli. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Onun yaxınlarına, qardaşlarına, ailəsinə, hamımızın adından. Bəli. Deyirik, Allah rəhmət eləsin. Bəli, bəli, bəli. Əvəz olunmaz sənətkar. Allah səbir versin ailəsinə. Çox sağ olun. Bəli. Çox sağ olun. Çox sağ olun. Və belə hürmətli tamaşaçılar, istəyirəm ki, hal-hazırda Sahib müəllimə aid bir sujetimiz var. Bu məqamda o sujeti də izləyək. Sədaqət xanım da sözlərini işləyəcəm. Görün. Aha. Çox gözlədim, ağlamandım, yalanlarım solub getdi, ürək oldu, sən gözləmə, arzu kimi gəlib getdi. Qazağın Daşsalaqlı kəndində doğulan Sahib İbrahimov özünü dərk edəndən musiqi ilə yoldaş olur. Şahin Cəbiyev adına 2 saylı orta məktəbdə oxuyan zaman, o həm də Qazaq 7 illik musiqi məktəbinin tar fakültəsində təhsil alır. 12 yaşından müxtəlif müsabiqələrdə iştirak edir. Görkəmli sənətkarlarla Qazağın Mədəniyyət Sarayının səhnəsində çıxışlar edir. Hərbi xidmətini başa vurandan sonra o, Asəf Zeynallı adına musiqi texnikumuna daxil olur. Lakin təhsilini yarımçıq qoymalı olur. Vətənin dar günündə ürəyi dözməyən Sahib İbrahimov əlinə silah alıb döyüşə yollanır. Düz 4 il vətən uğrunda vuruşur. Savaş zamanı ən yaxın yoldaşlarını itirən sənətçi yaşadığı dəhşətli günlərin ağrısını hələ də unuda bilmir. Müharibənin qanlı qadalı, acılı günləri azmış kimi taliyə qəhrəmanımıza daha bir zərbə vurur. 41 yaşlı qardaşının itkisi də Sahibə göz dağı olur. Can deyil, can peşi dərdik bu ayrılıq nədən oldu? Şərəfli həyat yolu keçən müğənni hazırda Bülbül adına orta ixtisas musiqi məktəbində pedagog kimi çalışır. İki övladı var, babadır. Səsinlə dindi dünya, sevinsən indi dünya. Və iki dəfə də klinik ölüm yaşamışsınız. O necə olubdu? Bəli. Əzizimiz Nanə xanım. Mən 2 aylıq olanda, qundaqda olanda, Allah ölərlərinizə rəhmət eləsin. Anam, məndən 10 yaş böyük bacım var. Allah rəhmət eləsin. Səmayə müəllimə. Ona tapşırıb ki, mən uşağın pal-paltarını yiyirəm. Siz sahibə baxın. Mənim də əmim qızı var, Mehbarə müəllimə. Onu da salamlayıram, müəllimədir, ibtidaisinin müəlliməsidir. O da mənim bacımın onda olub 9 yaşı, 10 yaşı, onun da olub arası 6-7 yaşı. Mən qundaqda olanda belə oynadanda deyib ki, Sima, ver qaqaşını biraz da mən oynadım da, elə bir ki, bir kukula kimi da, o uşaqdırlar ikisi də. O da verib buna artıq bu mehbarə məni oynadıb, yorulub, istəyib ki, stolun üstünə qoysun mən o qabaq stolun üstünə qoyanda, boyu çatmayıb, əlinə mən düşmüşəm yerə. Arxasız da düşüb, o anda ölmüşəm mən. Ona kimi bacım Sima qışqırıb ki, mamam sahib öldü, mamam tibb işçisi olduğuna görə tez mənim bələyimi açır, qundağımı çarxışa tez açır, çatanda mən özümdən getmişəm. Anam deyir ki, əlini dizinə vurub ki, haif zəhmətim, balam getdi əlimdən və özünü bunun tibb işçisi olmağı özünü itirməyibdir. Mənim döş qəfəsindən bastı, süni nəfəs verir, nəfəs verir, belə-belə-belə-belə, hərdən bir də mən çırpınıb oyanmışam. Bax, bu hal olub məndə. 8 saat sonra yatmışam. Elə bir, anam 2 dəqiqədə çatmasaydı demək ölərmişsəm. Göm-göy göyərmişəm belə. Bir də mənim 4-5 yaşım onda yaman şuluq idim mən. Əllə məyəq idim. Yay vaxtıdır, belə bir, üzü istəyirəm tamaşaçılardan, böyle bir şortikdə həyatda oynayıram. Yay vaxtıdır, avqustda idi. 4-5 yaşım var. Çıxdım yuxarı, bizdə
İndi rayon kənd yeri də Krişa deyirlər. O damın örtünə çıxın. Gördüm bir belə böyük arı o vəhşi arılar yoxdur. Onun şeyi var. Eşək arısı. Bəli, eşək arısı deyirlər də yarasında. Sarı çıralır. Hə, sən. Bəli. Heç nə şuruluqdan bütün bədənim sırpaq, bir də əyimdə şortik. Elə onu qurdaladığımla bəlkə 100-dən artıq arı calaşdı mənə. Ona elə bir dənəsi sancandı artıq. Arı calaşdı, nə tər qışqırmışamsa, atam uzanmışdı ağacın kölgəsində. Atlandığımla nərdivana məni qolundan tutdu, atdı aşağı. Aha. Atan kimi anamla, onda bacım yenə simə evdə idi, qız uşağı idi. Anam mənim bu zibilli su, nə muva, o vaxt hamıza da yoxdur, muvalinikən atdan gedirəm. Başımdan tökülüb, dəmir nəzadla sayıflar 50 neçə dənə arı olub. Hə, məni arı vurub. Orada da özümə getmişəm, anamın yenə tibbi içisi olmağı onun hayına çatıb, tez iğnələr, zadlar belə, onda da belə bir demək olar ki, bir sutka kimi yatmışam belə. Belə mən biraz şurqlaqlarım olub. Bəli. Sabinə Əliyyəm, biz sizə aid sücətdə əsas məqam ona toxunduq ki, siz təbii ki, müharibənin ən qızğın zamanda döyüşən bizim o dəyərli sənətçilərdənsiniz. Təbii ki, orada da yaşadığınız bir çox travmalar olub. Amma bu haqda da danışmamışsınız heç bir zaman. Bilirsiniz, Nana xanım, hər bir Azərbaycan oğlunun ümumdə borcudur ki, vətənin xidmətində olsun. Burada mənim nə bir qəhrəmanlığım var, nə qoçaqlığım var, nə də kimdən sahib deyiləm yox. Sadəcə olaraq bir borcu var, bir oğul kimi mən də borcumu vermişəm. Allah bizim şəhidlərə rəhmət eləsin, qazilərimizə Allah şan sağlıq versin. Ali baş komandanımıza Allah şan sağlıq versin. Mən əminəm ki, Ali baş komandanımızın əmrinlə yenə biz o torpaqlara qayıdacağıq inşallah. Hamımız bir müsəlləh əsgər kimi əlimizə silah almağa. Yəni, bu vətənin biz oğlu yoxsa, əlimiz silah tutursa, təbii ki, biz orada işləyək. Mən özüm üçün onu qəhrəmanlıq saymıram. Bu mənim bir oğulluq borcum idi, onu da yerinə yetmişəm. Yenə vətənə canım qurbandı, vətənimi sevən insanam mən. Nə vaxt vətən məni çağırsa, yenə of demədən canımı sipər etməyə, canımı verməyə hazıram. Yetər ki, bizim Azərbaycanımızın üzük qaşı olan Qarabağımız azad olsun, xalqımız firavan olsun, dövlətimiz, dövlətçiliyimiz firavan olsun, sülh, əmnamanlıq. Biz tolerant bir dövlətik. Heç kəsdən biz müharibə dava istəmirik. Tolerant bir dövlətik. Bütün insanlarla mehribanıq, bütün insanlara qapımızı açmışıq. Dinindən, dilindən, irqindən aslı olmayaraq Azərbaycan tolerant bir dövlətdir. Bütün xalqlar da bu, neçə xalqın nümayəndələri də bunu deməyə bəli, ehtiyac yoxdur bunu deməyə. Sən mənim, təbii ki, mənə sual sizə də verəcəm. Səngərdə siz deyib, pay edirdinizmi nələrsə? Bilirsiniz, bu vaxtlar o qəhrəmanlıq mahnıları, nə mi oxuyurdu Xeyratı, Qarabağ, Şəhzad, Aşıq Abdı da dedi. Bəzən el olurdu ki, çox ağır vaxtlar, zamanlar olurdu, heç ona vaxt zaman da olmurdu. O qədər gərdin illərdir. Hörmətli tamaşaçı, bəli. Qoğam teatrında biz işləyəndə, biz bilirdik ki, Sabir müəllim döyüşüb, özü də 3 il, biz düzdür yox Sabir müəllim, 3 il sərasər döyüşdə olub. Bəli. Və inanın ki, biz istəmirdik ki, o əsəbləşsin. O adicə bir balaza, nəsə bir narahat olanda, o saat tez biz onu üzük qaşı kimi qızlarımız bir yerdə. Sahib mənim bu haqda danışmır indi. Biz bir dəfə sahib mənimgildə evində qonaq da olmuşuq. Çox gözəl ailəsi var. Buradan salamlayıram həyat yoldaşınızı, evladlarınızı. Bəli, bir balaca nəsə olan kimi, təbii ki, o müharibədən qalan travmalardır ki, sahib mənim dərhal özündən tez çıxır. İstəmirdi ki, onu bir də yaşasın o. Bəli. Davam edəcəyik. Hürmət tamaşaçılar, qısa fasilə və qısa fasilədən sonra mütləq burada Sədiqət xanımın bir maralı fikri var və gözəl bir ifası var, onu işləyəcəyik. Xüsusi sponsor Ekoman Təmizlik Şirkəti, sponsor Evrolux, Termogaz, Rizali, Flan...
Çok sağ olun. Çok teşekkür ederim. Güzel seçimiydi. Güzel bir mahnıydı. Ve evet tamaşaçılar, ben isterdim ki indi hal-hazırda bu güzel libasa göre Güle Vekilova'ya teşekkürümü bildireyim. Güle Vekilova koleksiyası her zaman sözü söylüyor. Güle Hanım çok sağ olun. Çok teşekkür ederim. Çok sağ olun Güle Hanım. Ben artık naneli verişim dedim ve burada da Güle Hanım'ın koleksiyasına gelirim. Ve indi hal-hazırda maraqlı bir sujetimiz var. O mühteşem komandanı buradan salamlayırıq ve izleyelim. İldən artıqdır ki, böyük sevgi ilə, dərin hissiyatla gözəliklər yaradan, insanlara rahatlıq duyğusu bəxş edən Gülə Vəkilovanın moda evi. Məşhur moda evinin yorulmaq bilməyən peşəkar kollektivinin ərsəyə gətirdiyi göz oxşayan libasları görən hər kəs heyranlığını gizlədə bilmir. Ekskluziv geyimlər məskəni olan moda evində 45-dən çox ölkənin firmaları təmsil olunur. 30-a yaxın brendin parçalarından istifadə edən moda evində 6 ay öncədən xarici ölkələrdən parçalar sifariş olunur. Müştərinin müraciətinə uyğun olaraq getdiyi məkan nəzərə alınıb, ona seçim imkanı yaradılır. Təkliflərə əsasən ilk öncə eskizlər hazırlanır, daha sonra ölçü götürülür. Parçaların kəsimi və tikilməsi həyata keçirilir. İnsanın ruhunu valeh edən, göz qamaşdırıcı parıltısı ilə cəlb edən müxtəlif çeşidli geyimlər olduqca bağlı parçadan hazırlanır. Zərif əl işləmələri ilə zəngin olan, göz oxşayan libaslar böyük zəhmətin nəticəsində meydana gəlir. Özünüzü şahsadi kimi hiss etməyə imkan yaradan Vegül Modalar Evi daim sizin xidmətinizdədir. Bəli, Gülə Vəkilova. Təşəkkür edirəm Gülə xanım sizə və qısaca sponsorlarımızdan danışmaq istəyirəm. Xüsusi sponsorumuz Ekoman. Ulduz 9966 nömrəsinə müraciət edirsiniz və Ekomandan təmizlik sifariş edirsiniz. Ekoman təmizlik şirkətinin o peşəkar insanları gəlirlər evinizə və oranı gözəl təmizləyirlər. Təmizdən sonra təmizləməz xüsusi avadanlıqlarla inana bilməyəcəyiniz münasib qiymətlərlə bu təmizlik həyata keçirilir. Ekomana müraciət etmiş hər kəs üzvlük Diamond kartı əldə edir və xərclədiyiniz pulların 10% o Diamond kartı geri qaytarılır və gələcəkdə də siz təmizlikdə o qanun kartı istifadə edə bilirsiniz. Evrolux, alqışlaq Evrolux-u 20 ildən artıqdır ki, fəaliyyət göstərir və texnoloji yenilikləri sizlər daim sevdirən Evrolux, ümumiyyətlə Alman markası Evrolux-un yepyeni Neo Inverter Patar Yuan sizin ixtiyarınıza verir. Ağlı və səmərəli yuma proqramları ilə tanış olun. Sakit iş rejimi, ergonomik dizaynlı display, enerji və suya qənaət, müxtəlif tutumda və fərqli rənglərdə hər zövqə və büdcəyə uyğun Evrolux Neo Inverter Patar Yuanı almağa tələsin. Alqışlayırıq. Ayaqqabınız Rizalli-dən olsun. Rizalli ayaqqabıları qoruyucu altlığa malik klasik və günlük ayaqqabılar, həmçinin bəylik və gəlinlik ayaqqabıları bol çeşidə təklif edir. Odur ki, toy hazırlaşan bəy və gəlinlər modern və klasik üslublu ayaqqabıları rahatlıqla buradan seçə bilərlər. Binə Ticaret Mərkəzinin girişində birinci sıranın qarşısında kişilər üçün, ikinci sırada isə ayrıca qadınlar üçün mağaza xidmətinizdədir. Ünvan Binə Ticaret Mərkəzidir. 050 və 055 də 577 1707. Havalar soyuyub, kombi almaq istəyirsinizsə termoqaz kombilərindən alın. İstilik sisteminin quraşdırılması ilə ilgili indi banka getmədən arayışsız, ilkin ödənişsiz 24 aya dək çox səfəri kreditlə əldə edə bilərsiniz. Kredit və zamanət bütün şəhər və rayonlarda keçərlidir və məlumat üçün 050-999-0203 nömrəsinə müraciət edə bilərsiniz. Yenilənmiş, genişlənmiş Flamingo Palazına müraciət etsiniz. Xına sizə hədiyədir. Mütləq Flamingoda toyunuzu edin ki, xınanı hədiyə olaraq sizə təqdim etsinlər. 550 nəfəri böyük, 150 nəfəri kiçik zal, 50 nəfəri xına və banket zalı ilə yolunuzu gözləyir. Flamingo Palazı o qədər gözəlləşib ki, mən əminəm ki, ora gedəndə tanımayacaqsınız Flamingonu. 070-312-2122 alqışlayırıq. Dəniz mebel, dəniz mebel ümumiyyətlə çox gözəl, çox konfortludur. Uzun illərdir bu sahədə çalışan insanlar var orada, çox zövqlü insanlar. Ceyiz axtarırsınız qızınıza, gedin dəniz mebelə. Yeni mənzilə köçürsünüz, gedin dəniz mebelə. Çünki yataq, qonaq, iş otaq dəstləri, hamısı orada çox gözəl yüksək səviyyədədir. İtalyan və türk dizaynerlərinin hazırladığı mebellərdə 050-686-46-56. Babək prospektində 4 mərtəbədən ibarət olan möhtəşəm bir məkandır. Ağçəyimə burada gözəlliyi yaradığına görə, Ağçəyim, təşəkkür edirik sizə, çox sağ olun. Və Sədaqət Ulduz, təşəkkür edirəm sizə.
İsmail müəllim, çox sağ olun. İsmail Abbasov, təşəkkürlər. Sahib İbrahimov, çox sağ olun. Və Aşıq Avdı bəy, çox təşəkkür edirik. Və sonda, təbii ki, gözəl, möhtəşəm bir ifa ilə bugünlük və bu həftəlik sizinlə sağlaşırıq. Sizə gözəl həftə sonu arzu edirik. Sağ olun, görüşək. Get a top!